Su təmizləyici filtrləri olan tələbat artdıqca onun satışını təşkil edən firmalar da çoxalır. Amma problem yaranandan sonra kimə müraciət edəcəyini bilmirsən. Bəs bu qurğunu almaq istəyənlər nələrə diqqət etməlidir ki, sonradan problemlərlə üzləşməsin? Son zamanlar su təmizləyici filtrlərə maraq artıb. İndi demək olar ki, hər evdə bu qurğuya rast gəlmək mümkündür. Amma bu yenilik özü ilə bərabər bəzi problemləri də aktuallaşdırıb. Daha dəqiq desək, istifadəçisi olduğumuz su təmizləyici qurğuların suyu yaxşı təmizlədiyinə inanmırıq. Bu da daha çox müxtəlif firmaların adından qapı-qapı satılan su təmizləyici filtrlərin keyfiyyətsiz çıxması və də olunan xidmətin göstərilməməsi ilə bağlıdır. Zəng gəlib etirazı bildirirsən, deyirlər indi niyə xərab olub da. Normal bir yerdən alasan, sabah üçün nəsə problem yaşayanda yaxınlaşırsan, deyəsən ki, mənim belə bir problem yaşanır, bunu düzəltmək lazımdır. Müştərilərə keyfiyyətli su təmizləyici avadanlıqlar təqdim edən Dinamik Okean şirkətinin satış meneceri Rəsul Babayev deyir ki, müştərilər seçim zamanı keyfiyyətə görə verilən zəmanətə xüsusi diqqət etməlidir. Menecer deyir ki, bunu nəzərə alaraq təmsil etdiyi şirkət zəmanət verməklə bərabər 15 il müddətində keyfiyyətli xidmət təklif edir. Məhsulumuz brend bir məhsul olduğuna görə, keyfiyyətli bir məhsul olduğuna görə biz ortaya xidməti keyfiyyəti də, yəni bərabər səviyyədə çatdırırıq ki, müştəri məhsulu istifadə edərkən, su təmizləyici qurğunu istifadə edərkən hara müraciət edəcəyini bilsin. Biz Dinamik Okean şirkəti olaraq istifadəçilərimizə su təmizləyici qurğunun 35 ölkə ixrac olunan məhsul təqdim edirik. Həmin məhsul dünyaca məşhur olan İzvel brendinə məxsusdur və məhsulumuza 15 il istifadə müddəti veririk. Su filtrlərinin suyun keyfiyyətinə mənfi təsir göstərməsinə gəlincə, bioloji təbabətlə məşğul olan nevropatoloq Vahid Məmmədov deyir ki, bununla bağlı yanlış təsəvvür formalaşıb. Belə bir təsəvvür yaranır ki, həqiqətən filtrdə keçirilmiş suda mikroelement yoxdur. Amma onlar bir şey bilmir ki, filtrdən keçirilmiş o təmiz su və yaxud da filtrsiz içdiyimiz su mikroelement balansını orqanizm təmin edə bilmir. Çünki o qida maddəsi deyil axı. Biz mikroelementləri qida maddələrindən qəbul edirik. Həkim bildirir ki, filtrdən keçən sudan ən zəruri məhsulların hazırlanmasında belə istifadə edilir. Çaydan və yaxud da göldən bir su içiriksə, həmin suyun tərkibində çoxlu miqdarda kalsi, natri, dəmir var. Eləcə də xrom birləşmələri var, artıq miqdarda. Ona görə bu sulara deyirlər yod sular. Və yod su da orqanizmdə artıq qəbul etdikdə bu sular orqanizmdə deməli damarlarda, böyrəklərdə, öd kisəsində daşların əmələ gəlməsi üçün şərait yaradır. Filtrdən keçirilmiş su yağış suyu kimidir. Və bu sudan farmakologiyada dərman preparatlarının hazırlanmasında, eləcə də uşaq qidalarının hazırlanmasında filtrdən keçirilmiş sudan istifadə olunur. Elvin Dəmirli, Teymur Hüseynov, ATV Xəbər.